Rahim sürət zəifdir. Qolun dalından, qolun arasından. Sol ayaq işləmir Rahim. Sol ayaq 30'dur Rahim. İndi öbür para. Əhsən. Qaçma Rahim. Gör. Əla ruzu. Əla. Qəşən. Qaçsan Rahim qaçma. Əhsən. Ortaya gəl. İndi öbür para. Gəl Rahim. Udarı köbut vurgun Rahim. Məsafəni hiss elə. Qolun məsafəsini hiss elə. Sol korpusa girmir. Sol alın Afrika. Ay sol. Bax elə. Öbür para. Rahim yan yerində. Qaçma Rahim. Udarı verdiş elə. Qaçsan Rahim. Mane olursa onu Rahim.